xoş gəltdiniz. Həftənin ilk yarısının əsas hadisələrini sosial şəbəkə fəalı, influencer demək oqlabilliyi və təhlil etməyə çalışacağıq. Üzərində dayanacağımız əsas mövzular bunlardır. Ağıllı kənd necə olur və onu qurmaq bizə nə verəcək? Altı moyka üstü çayxana obyektlərdən startaplara doğru. Azərbaycan da yeni biznes təfəkkürünün formalaşmasının vaxtıdır. 21-ci əsrin piratları Niyə dəniz quldurluğu Afrikanın şərqindən qərbinə keçdi? Prezident İlham Əliyevin Sərancan Məla və Rəşad Nəbiyevin Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri təyin edilməsi çox maraqlı hadisədir. Çünki bu təkcə sıradan kadr rotasiyası deyil, özündə gələcəklə bağlı niyyət daşıyan təyinat idi. Rəşad Nəbiyev Azərkosmosa, yəni ölkənin faktiki ən yüksək texnologiya sferasına rəhbərlik edib. Demək, onun yeni vəzifəyə təyin edilməsi yaxın gələcəkdə ölkə iqtisadiyyatının başqa istiqamətlərində də texnologiya tərəqqinin sürətləndirilməsinə və ən son texnologiyaların tətbiqinə xidmət etməlidir. <laughs> Əla. Deməli bundan sonra internetimizin sürəti azalmayacaq da. Nəinki internet ümumiyyətlə bizim üçün hələlik ənənəvi olmayan istiqamətlərdə də yüksək texnologiyalara doğru böyük addımlar atılacaq. Bunların bəzilərini dövlət başçımızın özü də vurğuladı. Azad edilmiş ərazilərdə qurulacaq şəhərlər və kəndlər smart city, smart village, yəni ağıllı şəhər, ağıllı kənd konsepsiyası əsasında qurulmalıdır. İndidən bu işləri planlaşdırın. Şəhər salma aparılarkən, layihələr deməli icra edilərkən mütləq dünyanın ən qabaqcıl texnologiyaları orada tətbiq olunsun. Və ondan sonra bu və bəlkə də bununla paralel olaraq bizim digər şəhər və kəndlərimizdə buna oxşar layihələri də icra etmək lazımdır. Çünki əgər biz bunu bu gün etməsək, sabah biz geri qalacağıq. Biz geri qala bilmərik. Biz geri qala bilmərik. Bu sözlər ondan xəbər verir ki, Azərbaycan böyük bir yarışa qoşulur. Əgər şəhər və kəndlərimizin smart olmaması geri qalmaq əlaməti sayılacaqsa, hesabın burdan götürə bilərdi ki, söhbət kimlərlə hansı yarışdan gedir. Bu geniş mənada yeni tip iqtisadiyyat qurmağın anonsu sayıla bilər. Ağıllı şəhər haqqında Azmaqs nəsə eşitmişdik. Bəs görəsən ağıllı kənd necə olur? Fermalara internet çəkəcəklər, yoxsa inəkləri ıhı, dronlar sağacaq? E, gəl elə onu da aydınlaşdıraq ki, ağıllı şəhər və ağıllı kənd necə olur? Niyə biz də ona keçirik və bu keçid bizə nə verəcək? Ağıllı şəhər informasiya və kommunikasiya texnologiyalarının bir-birinə inteqrasiya olunduğu texnoloji ekosistemdir. Yenə başladı gəliz-gəliz danışmağa. Texnoloji ekosistem imiş. Belə sözlərdən nə qədər istəyisən bizə deyə bilərik. Aydın deyincə görək şəhərimizin ağıllanması mənə nə verəcək də? Bu vaxtdan tutmuş enerjiyə qədər bütün resursların israfının azalması, təhlükəsizliyin isə artması deməkdir. Smart City deyəndə deyə, konseptlərlə reallığı qarışdırmaq lazım deyil. Konseptlər həddindən artıq çoxdur. Məsələn, həm bir-birinə həm də sıftoforlarla ünsiyyət qurağ, buna uyğun hərəkəti tənzimləyən və intellektual davranan avtomobilləri təsəvvür eləyin. Belə ağıllı şəhərlərdə tıxaclar yaranmayacaq, amma bu ən təzə yaxın 15-20 ildə gerçəkləşəcək konsepsiyadır. Hazırkı texnologiyalar çağrışvəsində ağıllı şəhərlər enerjiyə qənaət, kommunal xidmətlərin dəqiq və kəsintisiz işləməsi, ödənişlərin avtomatlaşdırılması, insanları üzdən tanıya bilən ağıllı kameralar vasitəsilə cinayətkarlığın minimuma endirilməsi və həyatı yüngülləşdirən digər texnologiyaları deməkdir. Bunlar hazırda dünyanın 600-dən çox şəhərində tətbiq edilir. Bizdə də var da. Bakı Nəqliyyat Agentliyi parkovqaya görə avtomatik cərimə yazır. Hmm, mən də ağıllı telefondan ödəyirəm. Amma bir anlıq düşün ki, avtomatik olmasa sənin bu prosesə nə qədər vaxtın və əlavə resursun gedəcəydi. Həftəsən məqsəd artdıq, bunlar da deyil. İndi bir sonrakı addımı hazırlamaq vaxtıdır. Əşyaların interneti vasitəsilə bütün təsərrüfat sistemlərinin birbiri ilə əlaqələndirilməsi Komunal xidmət sayğaclarından heç bir insan nəzarəti olmadan işləməsi artıq dünyada tətbiq olunmağa başlayıb. Sinqapurda sərnişimlərin sıxlığına uyğun olaraq xəttə buraxılan avtobusların sayı avtomatik tənzimlənir. Barselonada zibil qabları dolanda avtomatik özləri dispetçerə siqnal göndədirirlər. Nəticədə şəhərin yolları zibil maşınlarının lazımsız hərəkəti ilə yüklənmir. Amsterdamda maşınların parklanması ağıllı şəhər texnologiyası ilə tənzimlənir. Yaxşı, Bəşkənd Oradakı parkovka yeri yoxdur. Bəs orada bu texnologiyalar nəyə tətbiq olunacaqlar? Əvvəla enerjiyə və digər resurslara qənaət problemi kəndlərdə qat-qat ciddidir. Digər tərəfdən biz ağıllı kənd təsərrüfatı qurmaq istəyirik. Bunun üçün isə əvvəlcə ağıllı kəndin özünün olması vacibdir. Yaşıl energetikanın günəş və külək enerjisindən istifadənin effekti də məhsə ağıllı kənd texnomühitində qat-qat artıq olacaq. Ağıllı kənd təsərrüfatı necə olur? Məsələn, Niderland ərazicə Azərbaycandan təxminən 2 dəfə balacıdır. Amma kənd təsərrüfatı məhsullarının ixracına görə dünyada diqqət 2-ci yeri tutur. Ondan qabaqda ancaq nəhəng Amerika Birləşmiş Ştatları var. İlk baxışdan inanılmaz bir nəticədir. Ona görə bu gün bütün dünya Holland aqrar fenomenindən danışır. Balaca bir ölkə ildə az qala 100 milyard dollarlıq məhsul ixrac etməklə bütün dünyanı yeyisdirir. Buna necə nail olublar? Əhalinin böyük hissəsi kənd təsərrüfatında mı çalışır? Xeyr, cəmi 2-3 faizdir. Niderland sıf kənd təsərrüfatı ölkəsi də deyil. Orada müasir post-industrial sənaye var. Bəs necə ediblər? Baxın və hər şey aydın olacaq. Elə bil hansısa fantastik filmdən səhnələrdir, amma əslində bax budur həmin sehrli söz smart farming. Kənd təsərrüfatı deyəndə bizim gözümüzün qabağında adətən tarlada işləyən insanlar, otlayan heyvanlar və s. və illə xırdır. Amma müasir kənd təsərrüfatı Əlində planşet, məğlül addımlarla sahəsini gəzən fermer demə idi. Ola bilsin ki, dronlara və bot traktorlara keçməyimizə hələ bir qədər var, amma biz artıq bu texnologiyaların bəzilərini tətbiq eləyə bilərik də, edəcəyik də. Şəxsən mənim üçün ən maraqlısı budur. Texnologiya təfəkkürün özünü elə dəyişəcək ki, bəzi problemlər avtomatik vəzifədən qalxacaqlar. Məsəl üçün, bu haqqında köhnə bir fabrikin damında salınmış fermadır. Əlbəttə ki, ancaq ağıllı fermer texnologiyalarının tətbiqi ilə belə bir şey mümkündür. Bizdə kəndli nədən şikayət eləyir? Məsələn, filankəsin adamının sahəsinə su verdilər, mənim əkinim susuz qaldı. Aydın məsələdir ki, damda əkin əkməyə imkan verən texnologiyalar mühitində belə problemlər də ola bilməyəcək. Fabrikan damına artıq qazılmayıb axı. Amma burada başqa bir vacib məqamda önə çıxır. Texnologiyanı həmişə xaricdən almaq olmaz. Bu o deməkdir ki, sən həmişə ən yaxşı halda ikinci ola bilərsən, o da ən yaxşı haldır. Halbuki yeni fikirlərin tətbiqində qabağa düşmək son dərəcə vacibdir və bu zaman digər sehrli söz dövrəyə girir. Startup. Texnologiyaların inkişafı sahasında daha böyük addımlar atılmalıdır. Xüsusilə gəncləri bu işlərə biz daha geniş ə, miqyasta cəlb etməliyik. Mən istedadlı gənclərlə görüşlər əsnasında bir şey gördüm ki, onların bəziləri ə, öz biliklərini ə, innovasiyaları həyata keçirmək üçün xariciyə üst üç tuturlar. Məsələn startaplarla bağlı olan bizim siyasetimiz əlbəttə ki müsbətdir. Ancaq ə, bu istedadlı gənclərlə ə, görüşlər əsnasında aydın oldu ki, onların bir çoxları xarici də fəaliyyət göstərirlər ə, və Azərbaycana gəlirlər, gedirlər. Biz elə bir şərait yaratmalıyıq ki, istedadlı gənclərimiz Azərbaycanda fəaliyyət göstərsinlər öz biliklərini tam burada reallaş edə bilsinlər və ölkə iqtisadiyatına, ölkəmizin güclənməsinə xidmət etsinlər. Azərbaycanda biznes anlayışının dəyişməsi və yeni dövrə uyğunlaşdırılması lazımdır. Xüsusilə də texno-təfəkkürlü gənclərin biznesə həvəslənmələri vacibdir. Gənclər biznes qurulur da, altı moyka, isti çayxana, biri obyekt açır. Bu da olur biznes. Ona görə də işgüzar düşüncə tərzi dəyişməli və biznes deyəndə Altı moyka üstü çayxana obyektləri yox, məhz startaplar nəzərdə tutulmalıdır. Startapın adi biznes layihədən fərqi odur ki, o özündə hansısa yeni ideyə daşıyır. Bəli, risk dərəcəsi də daha çox olur. Çünki ənənəvi biznes sınanmış modeldir. Altı moyka üstü çayxana olan obyekt böyük ehtimalla işləyəcək və müəyyən gəlir də gətirəcək. Çünki hamı maşınla yuyudur və çay içir. Amma belə ənənəvi biznes modelləri ilə irəli yeni reallıqlar yaratmağa doğru getmək mümkün deyil. Bizimsə hədəfimiz, idealımız məhz o olmalıdır. Biznesə təkcə pul qazanmaq və tez bazar bahalı maşın almaq vasitəsi kimi yox, dünyanı daha da yaxşılaşdırmaq, yeni reallıqlar yaratmaq vasitəsi kimi baxan gənc idealist nəsilliyə çıxmalıdır. Bəzi insanlara dəstək vermək lazımdır. Azərbaycanın gələcək Steve Jobsları, Elon Muskları onların arasından yetişib çıxa bilərdi. Bəlkə də biraz xəyalpərver səsləndi, amma nəzərə almaq lazımdır ki, əvvəllər köhnə düşüncəli məmurların idarə etdiyi iqtisadi mühitdə bu prosesin getməsi problematika ola bilərdi. Fəqət indi məmurlar sinifində məmurluq təfəkkürü də xeyli dəyişib və ölkədə yeni tip iş adamları nəslinə yetişməsi üçün əla mühit yetişir. Özünün startaplarını Yeni texnologiyalar, smart city, ağıllı kənd istiqamətlərində quran müasir bir nəsil. Bu şansdan faydalanmaq lazımdır. Azərbaycanda istedadlı insanların ə, fəaliyyəti daha düzgün təşkil edilməlidir ki, Azərbaycan texnologiyaların istehsalçısı kimi də öz rolunu ə, oynasın və öz sözünü desin nə üçün biz məsəl üçün ictimai xidmətlər sahəsində texnologiyaları ictiad edən və ixrac edən ölkəyə çevrilə bilirik. Çünki düzgün hədəflər qoyulmuşdur. Kadr təminatı düzgün seçilmişdir və prezident tərəfindən daim bu sahəyə diqqət göstərilir. Ancaq bu diqqət bütün qurumlar tərəfindən göstərilməlidir. Çünki bəzi hallarda mənim tərəfimdən verilən tapşırıq müəyyən müddət ərzində icra edilir, ondan sonra icra edilmir, yəftdəki unudulur, yəftdəki hansa başqa ə, xoşa gəlməz hallar meydana çıxır. Buna görə dövlət qurumları, nazirliklər, dövlət şirkətləri onlar mənim göstərişlərimi axıra qədər icra etməlidilər və belə olan halda heç bir yerdə axsama olmayacaq. Son günlərin üzücü xəbərlərindən biri Türkiyəli Mozart adlı gəmisində xidmət edən həmvətənimiz mühəndis Fərman İsmayilovun Kvineya sahillərində Nigeriyalı dəniz quldurlarının hücumu zamanı öldürülməsidir. Bu Azərbaycan tarixində ilk belə haldır. İndiyə qədər dəniz quldurları bizim üçün çox uzaq sahillərdə baş verən eksotik problem idi. Amma indi bir həm vətənimizin onların əli ilə qətlə yetirilməsi ilə problem bizə xeylə yaxınlaşdı. Ona görə də bu qəribə fenomenin onun kökləri və səbəbləri ilə yaxından tanış olmağın vaxtıdır. İlin günün bu vaxtında dərdimizə baxda 21-ci əsir və dəniz quldurları. Bunlar bir-biri ilə o qədər uyuşmayan anlayışlardı ki, aksi dəniz qulduru olar 17-ci əsirdə Tortugada. Adı da olar kapitan Flint. Yoxsa GPS əsrində Nə dəniz quldurları. Bu nə işdi başımıza gəldi? Elədir, biz ağıllı kəndlərdən danışırıq. Bəzi ölkələr Marsa uçulları, o tərəfdən isə dəniz quldurları hələ də gəmilərə hücum seçir. Bu fakt bir daha göstərir ki, dünyada inkişafın tarazlı getməməsi bəşəriyətin gələcəyi üçün ən böyük təhlükələrdən birini törədə bilər. Amma bu maraqlı hadisəni daha da yaxından incələməyə çalışaq, çünki 21-ci əsrdə piratlar təkcə kriminal yox, həm də siyasi, yaxud hətta geosiyasi fenomen kimi görünülürlər. Beləylə Türkiyənin Boden dənizçilik şirkətinin istifadəsində olan Liberiya bayrağının altında özün Mozart konteyner gəmsəsi yanvarın 23-də Nigeriyanın Lagos limanından Cənubi Afrika Respublikasının Cape Town şəhərinə doğru lövbər qaldırıb. Elə həmin gün səhər saat 6-da Qvineyə körfəzində dəniz quldurları gəlməyə hücum eləyiblər. Onlar gəmiyə çıxıblar, 6-7 saat çalışandan sonra və bütün bu müddətdə heç kim köməyə gəlməyib. Günəstə ikinin yarısına doğru qapını kəsiblər və içəri gedib atəş açıblar. Həm yerliyimiz 2-ci mühəndis Fərman İsmayilov bu zaman öldürülüb. Sonra pilotlar 3 nəfər yaralı istisna olmaqla qalan 15 nəfəri qedov götürüb, gəminin elektronikasını sıradan çıxararaq tərk ediliblər. Yanvarın 24-də gəmi qabonun Gentil limanına yaxınlaşa bilib. Bu əhvalatda diqqəti çəkən bir neçə məqam var. Bəli, yeni əsird başlayan nambəri Afrikanın şərq sahillərində Dəniz quldurluğu bir çiçəklənmə dövrü keçirmişdi. Söhbət bütün dünyanın yük gəmilərində qanunsuzluq və qlobal ticarət dövrliyəsində hər il 10 milyard dollar ətrafında ziyan vuran məşhur Somali piratlarından gedir. Necə oldu ki, onlar 15 ilə yaxın aktiv fəaliyyət göstərə bildilər? Axı bunun qarşısını almaq üçün sadəcə regionda dəniz patrulunu təşkil etmək kifayət idi. Dənizlər hökumətləri Amerikanın bircə patrul qruplaşmasının həmin bölgədə meydana olması kifayət eləirdi. Digər ki, praktik olaraq heç kim onların kökünün kəsilməsini istəmirdi. Bir tərəfdən mühafizə şirkətləri gəmiləri pilotlardan qoymaqla yaxşı pul qazanırdılar. Digər tərəfdən Əden körfəzindən keçən dəniz yollarının zərbə altında qalmasında geosiyasi baxımdan maraqlı güclər var idi. Üçüncüsü Somalinin Puntland adlanan hissəsi mərkəzi hakimiyyətin nəzarətindən çıxmışdı və piratların məs orada məskunlaşdığını iddia etmək Moqadişo'ya sərf eliyirdi. Nəhayət dördüncüsü həmin dövrdə Qərbin bir sıra dövlətləri, o cümlədən ABŞ Somalida Əşşabab adlanan terrorçu qrupa qarşı mübarizə apardılar və dəniz quldurlarının aktiv fəaliyyəti Amerika qoşunlarının Şərqi Afrikada vacib regionda qalmasına haqq qazandırdı. Nəticədə belə alınırdı ki, Afrikanın şərqində piratların meydan sulaması kimlədəsə lazımdı. Amma keçən ildən başlayaraq bu dəfə Afrikanın qərbində dəniz quldurluğu baş qaldırmağa başladı. Sentyabrda da piratların 3 nəfər rusiyalı dənizçini giv götürərək pul tələb etmələri ilk ciddi siqnalalardan idi. Aydın oldu ki, piratlıq Afrikanın şərqindən qərbinə miqrasiya edib. Marağıldı, niyə? Nə baş verib? Bir tərəfdən Qvineyada hakimiyyət böhranı və siyasi gərginlik var. Daha doğrusu 10 ildir ki var, amma artıq elə bir həddə çatıb ki, piratların meydana çıxa bilməməsinin qarşısını alacaq qurumlar buna əllərini yelləyirlər. Nijeriyada isə Boko Haram radikal İslamçı terror qruplaşması getdikcə güclənərək tədricən Afrikanın İŞİD-inə çevrilməkdədir. Faktik olaraq onunla mübarizə aparacaq bir qüvvə yoxdur. Belə bir vəziyyətdə Boko Haram artıq qərib dövlətləri çündə yavaş-yavaş təhlükəyə çevrilməyə başlayır. Məsələn, bəzi konspirativ mərkəzlər onu Avropada terror törətmək işinə cəlb eləyə bilərlər. Belə vəziyyətdə Ekvatorial Afrikanın qərbində vəziyyətə müdaxilə etməyə getdikcə labüdləşir. İstisna deyil ki, dəniz quldudları da bu prosesi sürətləndirən amillərdən biri olacaqlar. Hər halda prosesləri izləmək lazımdır. Biz sizin üçün izləməyə və təhlil etməyə çalışacağıq. Siz də Azvisionu izləyin və əlbəttə ki, məhkəməni